çox güman ki, qalib gələcək. Onsuz da Qarabağ Çempionlar Liqasının qrupuna düşməklə artıq böyük bir tarix yazıb. Deyərdik ki, Qarabağ qalib gəlsin, əlbəttə. Ürəyimiz Qarabağladır. Ümid edirik ki, Qarabağ boynundan xal ala bilər. Məncə Roma qalib gələcək. İnanırıq ki, heç olmasa heç əsə olacaq. İnşallah qalib gələcək Qarabağ Spor. Mən könüldən qazanmalarını istəyirəm. İnşallah Qarabağ, inanırıq. İnşallah olacaq. Mənə elə gəlir ki, Qarabağ stadionda. İnanımız var və stadiona gedib komandamıza azar çəkdi eləyəcək. Stadiondan izləyəcəm, bəli. Təbii ki, stadionda. Bilet tapa bilsək, bilet əldə edə bilsək, gedib stadionu izləmək istəyirik. Evdə izləyəcəm, televizorda. Dostlarımızın məkanında izləyəcəyik, böyük məmnuniyyətlə. Şu an işdən dolayı evdən takip edəcəm. Burada kalmadığımız için min gece bir de izleyeceğiz. Bəli, 60 bin adam içinde. Çıkar hepsi o evden.